nənənin nəvəsi gedib qəhrəman olub gəlir. O qədər hər vətənpərvər uşaq idi ki. İndi çıxın siz üçün danışacağım bir bayraq əhvalatı var. Növbəti istiqamət bizə Hadrut şəhəri idi, Hadrut qəsəbəsi. Bu dəfə sizi gözəl Şabranımızdan salamlayırıq. Şabran cəmaatının mənə olan o sevgisi, məhəbbəti ki var, mən ömrü boyu onun borcunu mən verə bilmərəm. Yeganə torpaqdır ki, onu dünyaya gətirən bir məhsul yoxdur. Şabran hanım Sözgüçü kəndidir. Burada Seyid Əliyev Ziyəddinin evinə gəlmişik. Yanında olmalıyıq ki, onlar görsün ki, həqiqətən də cəmiyyət xalq onların yanında. Yaşa, yaşa, yaşa Azərbaycan.